Bir akşam. Hı. Buyuruz, kimdi? Sizin bu aranızda 102'den şikayet karakterli mektup geldi size. Menden? Evet. Hı-hı. 57 defa 102'ye zeng edemişsiniz. Ha, 102 menden şikayet verip? Evet. Aha. 57 defa şikayet edemişsiniz. Gah Lerik'ten, gah Lengeran'dan, gah Bakı'dan, gah Lik'ten, gah Pişik'ten, gah Meymun'dan. Hı-hı. Nedir sizin ne probleminiz var ki? Yani o şikayet vermeye olmaz. Yox, 57 nəfər şikayet verib xüsusi ixtisaslaşmış dövlət qurumlarını məşğul eləmək olmaz. Hı hı. Qanun pozuntusu varsa şikayet vermişəm. Siz narazısınızsa bundan tədbir görün. Mən də sizin hansı onunla bağlı hansı qərar çıxardım, mən onu şikayetləndirərəm. Qanun pozuntuluğu bir dəqiqə. Qanun pozuntuluğu mən o barədə şikayət verirəm. O mənim hüququmdur. Mən hal-hazırda Bakı şəhərində deyiləm. Karantinlə bağlı mən getmişəm 300 kilometrdə bir bağ evim var. Deməli, mənim bağı evimə 300 kilometr? Bəli. Hansı istiqamətdədir? Lerik rayonu. Hə, bağışlayın, siz mən kimdən danışıram? Bax, görürsünüz, mən de götürüb sizdən şikayet verirdim. Siz deyəsiniz, niyə verirsiniz? Siz vətəndaşa müraciət forması var. Mən bilməliyəm kim mənə zəng eləyir, kimlə mən danışıram. Düzdür mü? Dedim axı mən. Mən eşitmədim, mən sizə dedim kimdir danışan? Mən eşitməm sizdə. Tural Şahbəndiyev. Tural bəy, lap yaxşı. Deməli, sizin əməkdaşlar, çox zaman siz görürsünüz ki, polis əməkdaşlarından şikayet verirəm. Sizin polis əməkdaşları, elə mən indi də girmişəm Kapital Banka, polis əməkdaşı dayanıb qapıda, özün çox köbut aparır, deyir, sənə nömrə verilib də, get də. Polis əməkdaşı belə danışmalıdır mı? Problem yoxdur, götürərəm nazirin adına şikayet edirəm. Necə danışmalıdır? Deməlidir ki, vətəndaşa müraciət eləməlidir. Yox, deməlidir ki, sənə nömrə verilib, get öz işinlə məşğul ol. Belə danışa bilər polis əməkdaşı. Necə deməlidir? Deməlidir ki, vətəndaş, birincisi ora bankdır, ora hər kəs girə bilər. Düzdür mü? Xeyr, girə bilməz bu dəqiqə. Niyə? Növbəlilik olmalıdır, ara məsafəsi qorunmalıdır. Onun üçün bayırda saxlamalıdır cəmadı. Bəli, bəli, bayırda da qayda-qanun elədir. Tamam, qoy onu başa salsın. Qoy bankın işçisi çıxsın. Nə oldu, mən onu şikayət eləyəndən sonra Kapital Banka məni dəvət elədilər. Mən mübahisə eləməyəcəm sizdən. Siz şikayət eləməyirli adamsınız. Bakıya gələn kimi mənlə əlaqə saxlayın sizdən. Oldu. Siz mənə birincisi bildiriş göndərin, bir. İkincisi də mən sizdən xahiş edirəm, öz şəxsi fikirlərinizi özünüzdə saxlayın. Mən şikayətim meyilli deyiləm. Mənim iki dənə eğitimim var, xaricdə yaşamışam. 24 dənə ölkə görmüşəm. Mənim polis əməkdaşının necə işləməsi lazımdır, mən onu yaxşı bilirəm. Mən vergi verirəmsə tələb eləyəcəm. Dövlət qurumudur, tələb eləyəcəm. İstəyirsiniz şikayət tədbir görün, istəyirsiniz qərar çıxarın. Siz bu dəqiqə Bakıda olsaydınız, onsuz sizin barənizdə tədbir görəcəyik. Hansı tədbiri? Başa düşməyəm. Hansı tədbiri görəsiniz? Su ixtisaslaşmış dövlət qurumlarını siz narahat edirsiniz. Bildim, onunla bağlı hansı... 57 dəfə bir insan, siz nə vəkil deyilsiniz, nə bir şey deyilsiniz, götürünüz yazmışsınız ki, Məhəmmədlidə qalan filankəs qızı heyvan saxlayır. Uçaskov gəldi, buna protokol yazıb. Niyə yazıb? Qardaş, sənə nə edir, vəkilsiz... Birincisi sənə yox sizə, İkincisi, hansı, deməli, mən əksinə, bəli, o haqda, mən bir jurnalist kimi məqalə yazırdım, mənə müraciət oldu, mən zəng elədim o polis əməkdaşına, dedim, nədir məsələ? O mənə başladı, köbut şəkildə mənə cavab verməyə. Siz bunu araşdırmağın yerinə götürürsünüz məndən şikayət. Sonra yazmışsınız, Targovda bir nəfər meymunla... Bəli, əlbəttə, bəli. Bəli. Bu hər yerdə var, meymun hüquqları. Olmaz. Siz görürsünüz mü? Siz onu, deməli o adamı bir dəfə cərimələdilər. Hı. Deməli hansı əsasla onu da cərimələmişsiniz ona? O adamı bir dəfə cərimələyiblər. Nəsə, barənizdə 564-cü maddənə tədbir gördük, bilin. 564? Bəli, açın. Hansı inzibati xatalar? Bəli, bilə-bilə yalandan ixtisaslaşdırılmış xidmətləri çağırmaq. Siz o qərarı mənə göndərin. Siz mənə onu... Azərbaycanda yeganə insan sizsiniz ki, barənizdə 102 şikayət edir. 102 zaman şikayət edir, amma sizin barənizdə 102 şikayət. Siz mənə onu göndərin, mən də ondan şikayət verirəm də. 564... Göndərin, ondan da şikayət verəsiniz. Əlbəttə. Nəcə qardaş, çətin adamsan, amma sizlə rastlaşacağım mən, oldu? Problem yoxdur, mən baxaram, mən də sizə deyim ki, siz səndən, məndən danışmayasınız, bildiniz?
Yok dedim ama dedim sizden... Siz bana önde dizisi çetin adamsınız. Siz kimsiz benden böyle danışıyorsunuz? Başka kim ben? Siz... Sizinle... 57 defa 108'den gelmişsiniz. 57 defa. O benim hukukumdur. Biz kime zengeliyor ya? Hukukum o kadar değil. Mezmursuz şikayetten, itten küçükten, nebim doğuşandan. Böyle şey olarak da zamat ciddi meseleye göre zengeliyor. Tüm arkadaşlarına malumat verir. Siz zengesini itten küçükten şikayet ediyorsunuz. Hı hı. Acaba eliyorum. Biz kime zengeliyim? Bu dekesini şikayetleriniz. Bu dekesini şikayetleriniz. Hamza benim kabağımdadır. Bir tane orada mentekli bir yüzüşe ait bir şikayetiniz yok. Niye o göre yoktur? Neye göre yoktur? Biz kime ben zengelemeliyim o vakta? Başı çıkmadın. Siz çok gülmeli şeyler deyirsiniz. Biz kime ben zengelemeliyim? Mesela benim evime müdahale olunub. Ben kime zengelemeliyim? Banditlere zengelemeliyim. Kardeşim, indi de leyse değilsen sen. Sen yok siz. İndi de leyse değilsiniz. Bəli. Eğer öyle heyvan koruyansınsa, heyvan hüquqlarını koruyorsa, lerik meşelerinde bir dakika hansısa bir canavar tülkünü basmıyor. Gel ondan da şikayet eder. Siz yakin nasıl çok çalıştırmışsınız ha? Ben size defalarla deyirəm ki, senden yok, var. Siz yok. Siz. Bir, ikincisi, böyle, etraf mühürtü. Böyle, böyle, böyle. Onlardan da şikayet edilir evde. Onunla eləmsiniz. Qanunsuz yerdə qəssab kəsirsə, siz vegetariansınız, ət yemirsiniz. Onun nə dəxli var? Bəli, mən vegetariyanam. Heyvan ət deyil. Mən vegetariyanam, bəli. Vegetariyanam. Bəs vegetariyanam. Yox. Ət yeyən dost tanışınızı da görün. Onun nə dəxli var? Qanun prezidentin sərəncamı var ki, küçə qırağında qəssabxana olmaz. Neyse düz edemiz. Bir de 100 kez zengi məlumat vermedi bu heyvan. Ben zengileyeceğim. Onu da siz beni dayandırabilmiyorsunuz. Sizin de 564 ile onunla da bağlı məhkəmədə görüşərik. Şəxsən sizinle. Sizden de bu arada düz nazirə şikayet yazacağım. Bak sizin vətəndaşa müraciət formasında. Sizden nazirə şikayet edeyim bizden. Ne danışırsan sen kimden kime? Nazirə sizden şikayet edeyim. Allah yaxşı. Qoy siz onu ifadə edin. Onu da sizin tərzdən şikayet edin. 102'den bakılmayacak bilir. Elə, onda siz mənim vətəndaş hüquqlarımı pozasınız. Onda mən sizə Daxili İşlər Nazirinin bir qarşılıqlı iddia qaldıracağım ona ki, mən vətəndaş kimi... Yaxşı, karantin qutarsın, onu da məhkəməyə verərsən. Nəyim qutarım? Ay kişi, get özünlə, get sən özünlə, sənlə danışsan, gördüm ha necə danışırsan. Bu nə danışmaqdır? Sənlə nə danışırsan, neçə dəfə demək sənə lazımdır ki, sizlə danışasınız.